Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Prezident İlham Əliyevin bugün imzaladığı sərəncamla Ədliyyə Nazirliyinin Ədliyyə Akademiyasına rektor təyin edilib. Sərəncamla Ədliyyə Akademiyasının rektor vəzifəsinə Şahin Məhərrəmoğlu Əliyev təyinat alıb. Şahin Əliyev bu təyinata dək Prezident Administrasiyasının Hüquq Ekspertizası Şöbəsinin müdürü vəzifəsində işləyib. O, həmin vəzifəyə 29 noyabr 2019-cu il tarixində təyin edilmişdi. Prezident Administrasiyasının Hüquq Ekspertizası Şöbəsi yenicə ləğv edilib. Əliyev daha əvvəl Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Ekspertizası Məsələləri Şöbəsinin müdürü vəzifəsini icra edib. O, Azərbaycanda dövlət qulluğunda uzun müddətli səmərəli fəaliyyətinə görə 2020-ci ilin yanvarında Şöhrət Ordeni ilə təltif edilib.